Mən açıq deyə bilərəm ki, Beyləqan müdafiəsi Beyləqan batalyonunun təhsilində qalmışdı. Amma Beyləqan batalyonu təhsilcə bu hücumun qabağını ala bilməzdi. Baxmayaraq ki, Füzulidən, Qubatlıdan, Cəbrayıldan çıxan hərbi birləşmələrimiz və köməyə gələn digər hərbi birləşmələr heç biri Beyləqan müdafiəsində iştirak eləmədilər. Paşinyanın Qarabağda ümumi erməni oyunlarında səsləndirdiyi Qarabağ Ermənistandır fikri cəmiyyətdə çox söz söhbətə səbəb olsa da, hakimiyyətin bu bəyanatı cavabı çoxlarının narazılığına səbəb olub. 1992-93-cü illərdə Beyləqan rayon polis idarəsinin rəisi olan Rövşən Heydərov məsələyə münasibət bildirənlərdəndir. O deyir ki, hakimiyyətin Paşinyanın çıxışına münasibəti sanki Ermənistan hakimiyyəti ilə paralellik təşkil etdi. Halbuki hakimiyyət bu çıxışa xalqla birləşib etiraz etməli idi. Uğurlu döyüşlərimiz də olub, yaxşı irəliləyişlərimiz də olub, möhkəm birliyimiz də olub. Amma Azərbaycanda gedən daxili problemlər, bu hakimiyyət dəyişiklikləri həmişə bizim ərazi itirmələrimizlə gəlib nəticələnib. Eyni zamanda qonşu dövlətlərlə düzgün siyasət qurmamağımız başlıca səbəbdir bizim məğlubiyyətimizə. Yəni biz qonşu İranla, Rusiyadan düzgün münasibət, siyasət qura bilsəydik, biz, mən deyərdim ki, belə bir məğlubiyyətə uğraya bilməzdik. Qısa bir zaman Rus qoşunlarının Azərbaycandan çıxarılması, bu bizə ən böyük zərbələrdən biri idi. Yəni, biz hazır qüvvədən istifadə edə bilmədik. Amma baxmayaraq ki, tarixən ermənilər ustadan dəstək alıblar. Amma həmən 70 il bizdən bir yerdə yaşayan bu dövlətin əskərləri texnikasına, silahınla bir yeri demək bizim ərazidəyik. Biz onları münasibət qurub istifadə edə bilərdik. Amma çox təəssüflə istifadə edə bilmədik. Bütün bunların hamısı demək olar ki, bizim məğlubiyyətə gəlib çatmamıza səbəb oldu. Son günlər mən belə bir fikir üzərində dayanmaq istəyirəm ki, Paşinyanın bu yaxınlarda gəlib Qarabağda belə bir fikir söyləməsi Ermənistan xalqını, Ermənistan millətini, Qarabağ erməni daxil olmaqdan birliyə çağırması, erməni ictimaiyyətində və rəhbər dairələrdə çox yüksək qiymətləndirilir və bu, erməni xalqının bir daha qətiyyətini göstərir və göstərir ki, Ermənistanda, erməni dövlətində kimlərin hakimiyyətə gəlməsindən asılı olmayaraq onların Qarabağ məsələsində bir mövqeyi var. O da günkü tarix, günkü fakt göz qabağındadır. Amma Azərbaycanda isə Paşinyanın çıxışından sonra demək olar ki, Azərbaycan hakim partiyasının siyasətçiləri tərəfindən Paşinyanın fikrinə elə bir ki, paralel bir münasibət bildirildi. Ki, xalqı biz Azərbaycan dövləti olaraq, Azərbaycan hakimiyyəti olaraq xalqdan bir yerdə Paşinyanın bu cavabına qəti mövqeyimizi bir yerdə bildirməliyik. Hakimiyyətli xalqı bir yerdə bildirməliyik. Çünki bizdə necə oldu? Müxalifətə qarşı, müxalif yönlü insanlara qarşı sanki hakim dairədən bir birliyə çağırdılar. Yəni, mübarizəyə çağırdılar. Bu, əslində, düzgün yanaşma deyil. Bu, xalqı, hakimiyyəti bir-birinə ayırmaq deməkdir. Belə o, Qarabağ məsələsində ümumiyyətlə müxalifətli, iqtidarlı xalq tutub bir olmalıdır. Biz qəti mövqe göstərilməliyik. Bizim ən böyük çətinimiz, bədbəxtimiz bax budur ki, biz bugünə kimi hələ o birliyə nail ola bilməmişik. Bu da bizim məğlubiyyətimizin başlıca səbəblərindən biridir. 1993-cü ilin sentyabrında ermənilərin Beyləqana hücumu haqqında danışan Rövşən Heydərov deyir ki, Beyləqanın müdafiəsi yalnız Beyləqan batalyonunun ümidinə qalmışdı, çünki Füzulidən və digər rayonlardan çıxan hərbi birləşmələr Beyləqanın müdafiəsində köməyə gəlmirdilər. Mən sizə qeyd edim ki, ermənilər Dağlıq Qarabağı və ətraf rayonları işğal edəndən sonra artıq bütün qüvvələrini Beyləqan, Martını, Füzuli sərhədində cəmləşdirərək Bakı istiqamətində hücuma hazırlaşırlar. Bu plan barədə mərkəzlə məlumat deyilir. Belə bir zamanda
bizdəki döyüş bölgələrindən çıxan qüvvələr isə əksinə müdafiə mövqeyində möhkəmlənməmişdilər. Mən açıq deyə bilərəm ki, Beyləqan müdafiəsi Beyləqan batalyonunun təhsilinə qalmışdı. Amma Beyləqan batalyonu təhsilə bu hücumun qabağını ala bilməzdi. Baxmayaraq ki, Füzulidən, Qubatlıdan, Cəbrayıldan çıxan hərbi birləşmələrimiz və köməyə gələn digər hərbi birləşmələr heç biri Beyləqan müdafiəsində iştirak eləmədilər. Həmən vaxtlar. Beyləqan müdafiəsi köhnə qaydada 704-ün üzərində qalmışdı. 704-də əlavə edeyim ki, Lənkəran diviziyası adlanırdı. Onun komandiri Mikayıl Hacıyev idi. O da avqust ayının 23-ünə 24-ünə keçən gecə Lənkəranda həbs olunmuşdu. Demək olar ki, həmin hərbi hissədə böyük boşluq yaranmışdı. Bizim müdafiəmiz də olduqca zəifləmişdi. Zəifləmişdi. Biz Beyləqan batalyonu rəhbərliyi olaraq öz aramızda müdafiə mövqeyimizi hazırlamışdıq. Ancaq bu demək deyildi ki, biz erməni hücumunun qabağını ola bilərik. Biz qarşımıza belə məqsəd qoymuşduq ki, bu rayonlar qoyub qaçırlar, döyüşsüz rayonlar demək olar ki, təslim olur. Biz amma ermənilərin bu hücumda müqavimət göstərəcəyik. Hətta biz 100% məğlub olmağımızı bilirdik. Amma biz tək bir tarix qoyaq. Qoy, bəlkə o qaçıb gizlərən qıraqdakı hərbi birləşmələr qeyrətə gələrlər, köməyə gələrlər. Çünki Beyləqanın müdafiəsində Beyləqan batalyonundan başqa ikinci bir qüvvə yox idi. Onlarda kifayət qədər texnikası yox idi. Biz bir hardasa 60-70 nəfərə yaxın Beyləqan batalyonundan, Beyləqan polisindən, Beyləqan döyüşən mərd oğlanları vardı ki, könüllü olaraq gəlmişdilər. Bir qüvvə yaratdıq ki, ermənilərin cəmləşdiyi ərazini əraziyə qarşı mövqelər müəyyənləşdirdik və həmin mövqelərdə ermənilər hücuma başlasa onlara müqavimət göstərməli. Və 704-ün o vaxtı orada Astara batalyonu komandiri vardı, Əkdar Qurbanov. O da müəyyən qədər texnikada kömək eləməyə söz vermişdi. Nəcməddin Sadıqovdan və Milli Təhlükəsizlik Nazirliyinin Beyləqan şöbəsinin rəisindən ermənilərin hücuma keçəcəyi xəbərini və dərhal insanların rayondan çıxarılması tapşırığını alan Rövşən Heydərov erməniləri qabaqlayaraq əks hücuma keçməyi təklif edib. Həmin vaxtda bugünkü qərargah rəisi Nəcməddin Sadıqov Cəhbər rəisi Zahar Uzayev əvəz edirdi, Beyləqandaydı. Biz ermənilərin hücumu hazırlaşdan bilirdik artıq. Amma sentyabrın 3-dən 4-dünə keçən gecə Milli Təhlükəsizlik Nazirliyinin Beyləqan şöbəsinin rəisi Vaqif müəllim xüsusi xidmət orqanının əməkdaşlarıyla mənim otağıma gəldilər. Qəti şəkildə bildilər ki, Rövşən bəs indicə ermənilərin danışıqlarını radio prifat eləmişik. Saat 4-dən sonra erməni hücuma keçirlər. Biz bu hücumun qabağını ala bilməyəcək özün bilirsən, əhəlin çıxarılma məsələsini fikirləşmək lazımdır. Mən həmin dəqiqə dərhal Daxili İşlər Naziri Vaqif Nomruzova zəng elədim, məruzə elədim, vəziyyət dedim və əhəlin çıxarılmasını bildirdim. Vaqif müəllim mənə bildirdi ki, danışıqlar gedir, hələ danışıqların nəticəsi bəlli deyil. Ona görə mən sənə heç nə deyə bilmərəm. Əhəlin çıxarılması çıxart və ya çıxartma. Yerdəsənsən, şəraiti, vəziyyəti nəzərə al, özün qərar qəbul elə. Həmin vaxtı Nəcməddin Sadıqov da mənim otağıma gəldi və vəziyyəti bildirdi ki, bəli, ermənilər 4-dən sonra hücuma keçirlər, əhəlin çıxarılması məsələsi həll olunmalıdır. Mən Sadıqova bildirdim ki, biz belə bir plan hazırlamışıq, Beyləqan batalyonu, Beyləqan polisinin uşaqlarından ibarət və Beyləqan sakinlərindən ibarət. Biz ermənilərə, madəm ki, saat 4-də bunlar hücuma keçirlər, biz saat 3-dən sonra onlara əks zərbə endirəcəyik. 1% şansımız var ki, elə bir təxribat xarakter hücum deməkdir bu. Bəlkə ermənilər çəkilərlər, sonra bəlkə bizim bu qıraqda qaçan qüvvələrimiz var ki, gizlənir və köməyə gəlirlər, arazi boyu yaxıb incəlirlər, bəlkə bunlar köməyə gələrlər, Beyləqan müdafiəni təşkil edərlər. Nəcməddin Sadıqov bizim bu mövqeyimizi bildi və Beyləqan batalyon komandiri həmən vaxt gəldi ora. Biz konkret fikrimizi bildirdik. Sadıqov mənim qətiyyətli bu mövqeyimi biləndən sonra belə bir razılığa gəldi ki, Rövşən, biz bu hücumun qabağını almağa tam hazır deyilik. Madəm ki, sən belə bir təklif deyirsən, mən də çalışım görüm nə qədər qüvvə köməyə gətirə bilərəm.
Biz bir yerdə qalxdıq, əraziyə getdik. Erməni cəmləşdiyi istiqamətə getdik. Və belə mənə sadəcə razılaşma bir göstəriş verdi ki, hücuma biz ermənilərə əks hücum eləməyəcəyik. Yaxınlaşan mövqeyə kifayət qədər. Əgər erməni texnikalar saat 4-dən sonra Beyləqan istiqamətində hərəkətə başlasalar artıq, baxdıq və bunlar hücuma gəlirlər, bəli, onu da zərbə endiririk. Arxadan nə kömək gətirəcəm, görək neyini. Amma əgər sən vaxtından qabaq ək hücuma keçsən, danışıqlar gedir. Ateşə barədə danışıqlar gedir. Ola bilər ki, həmən dəqiqə ermənilər məlumat verəcək ki, Azərbaycan tərəfi hücuma keçdi. Və biz də bu hücumun qabağını ala bilmərik, bu bizim çox ağır nəticələnə bilər. Mən də onun bu fikrinə razılaşdım, dedim ki, oldu, razılaşdıq. Doğrudan bir əraziyə getdik, həmən mövqeyə tutduq. Biz əraziyə çatanda artıq erməni texnikaları hamışa salınmışdı. Kifayət qədər, bəlkə mən sadə dedim, 40-dan yuxarı, 50-dən yuxarı texnika var idi, zirəkli maşınlı idi. Doluydu, hamısı işləyək vəziyyətlə təzələ bilər. Böyük bir vahimə yaranmışdı orada. Elə oldu ki, saat 4 keçdi, hərəkət olunmadı. 5 keçdi, hərəkət olunmadı. 6 keçdi, hərəkət yoxdur, amma texnikalar işləyir. Hava işıqlanmağa başladı. Həmin işıqlanmağa başlayanda biz müəyyən qədər geriyə çəkildik. Biz geriyə çəkildik ki, erməni bizi görə bilərdilər. Hava işıqlanmağa başlayanda ermənilər də qəflətən əks istiqamətdə, yəni öz istiqamətlərində dönərək öz bazalarına getdilər. Heç bir hücum çatdırmadı. Həmin illərdə hakimiyyət uğrunda gedən savaşların Qarabağda gedən döyüşlərə birbaşa təsir etdiyini deyən Rövşən bəy əlavə edib ki, Əbülfəz Elçibəyin Heydər Əliyevi hakimiyyətə dəvət etməsi çoxları üçün gözlənilməz idi. O vaxtı ölkə başdan ayağa xaos idi. Mən isə deyim ki, hələ 93-cü ilin may ayından başlayır artıq yerlərdə idarəçi etmişdi. Bütün döyüş bölgəsi üzrə demək olar öz başlanırdı. Əhali çıxmağa başlayırdı. Bu, qaçan əhalinin qarşısında olan yox idi. Əhali də qınamalı deyil. Əhali baxırdı ki, artıq hərbidə boşluq yararır. Özünü müdafiə batalyonuna ləğv olundu. Bu bir səbəb oldu. Müdafiə qüvvələr güclənilmir, erməni irəliləyir. Hansısa bir erməniyə təpki göstərən yoxdur. Camaatla baxışı müdafiə əsqalar geri çəkilməlidir. Və həmin bir dövrdə də Azərbaycanda hakimiyyət uğrunda mübarizə davam edir. Siz elə bilirsiniz ki, Heydər Əliyevin hakimiyyətə gəlməsini istəyən qüvvələr, əks qüvvələr var ki, onlar istəyir Heydər hakimiyyətə qalsın. Xeyr. Çünki Elçibəyin Əliyevi hakimiyyətə dəvət eləməsi, hakimiyyətə gələn bəzi qüvvələr gözlənilməz oldu. Qarabağ məsələsini həll edirəm deyən oğlanlar niyə həmən vaxtı bütün salahiyyətlərindədir, niyə müdafiəni qura bilmədilər? Nəyə qura bilmədilər? Hazır ordu nələr verədilər? Məqsədləri nə idi? Mən başqa qeydlərin çıxışlarımda da demişəm. Yeganə mən Beyləqan özünü müdafiəni qoruyub saxladım. Baxmır, Səfər Əbiyevin əmrinlə, onda Səfər Əbiyev başqaləgər rəisi idi. Mən əmrin icrasına imkan vermədim. Qordum, saxladım. Beyləqandan çıxdığım günə qədər həmən batalyon qaldı. Digər batalyonların əqabına deyə bilmərəm. Mən qordum, saxladım. O dövr çox bir qarışıq dövr idi. Yaxşı, həmən vaxtda o, sentyabrın 3-dəki o razılaşma olmasaydı, erməni hücuma keçsəydi, bizi nə gözləyirdi? Onun xeyir qabağı ala bilməzdik, qəti şəkildə ala bilməzdik. İndi kənlərdən durub danışmaq asaddır. Bu prosesləri həmən reallığı, həmən dövrü, Nəzibəndə Sadıqov bilir, hansı bilir. Bir də ki, həmən məlumatı gətirən Beyləqan KQB-sinin rəisi, Vaqin müəllim bilir. Ki, artıq saat 4-dən sonra ermənilərin hücuma keçməsi artıq dəqiqləşdirildi, məlumat əldə olundu, bunu mərkəz də bilirdi, Sadıqov da gəldi dedi, əhali çıxarılmalıydı. Mən orada, belə deyək ki, bir risk elərim. Sözün həqiqin mənasında biz qarşımıza məqsəd qoymuşduq ki, biz erməniyə müqavimət göstərəcəyik. Yəni, erməni qarşı əhalini boşaltmayacaq ki, belə erməni gəlsin, boş-boşdan gəlsin. Biz vuruşacağıq. Ya qismət nə ola ola. Biz özümüz belə bir qüvvət çalışırız. Nəzmənin sarılığı sarı olsun ki, bizi müdafiə elədi. Yəni, əmr elərdi ki, yox, heç bir hücum ola bilməz, əhali çıxmalıdır. Azərbaycan mən ona bildirəndən sonra, o insanda mən baxdım, bəli, o həqiqətən də müqavimət göstərmək istəyir. Və dedi ki, mən də görüm, onda nə qədər qüvvət cəlb edə bilir, kömək gətirə bilirəm. Həmin vaxt onu qabaq alınmazsaydı, bilməli mən şəkildə mən səhv edirəm.
erməni qısa bir zamanda əlbarəminə gələdir. Hətta hələ o hücuma qədər Sabirabad polisində mənə zəng edirdi rəhbərlik. Rəis necədir vəziyyət? Dedim belədir. Dedim sizi gözləyir ya. Erməni belədir Sabirabad çıxacaq. Siz təsəvvür edin. Sabirabad çıxacaq. Yəni onu orada mən qınamalı deyiləm. Və həmin dövrdə məhz o üçü müqaviləsi, razılaşması, müqavilə bağlama, razılaşması, bundan təyin olunması həmin hücumun qabağına alır. Alınmasaydı, mən sizə qətiyyətlə deyirəmsə, məqsədlə sizə deyirəm, bu barədə hansı yoldaşın bir qaranlıq fikri varsa, etirazı varsa, mən Lüboy o dövrdə olan rəhbər işçilərdən, adiyyəti yoldaşlardan, sadəmanı istənilən danışığa getməyə hazırım. Mən qoyu kandidat adlar çəkirəm ki, həmən danışıqda kimlər iştirak edir? Və bu hücumun qabağı biz 1%-dir. Yəni biz öz beyləqanlı olan mövqeyimizi qoymaq istəyir, biz dövüşəcəyik. Yəni başqa aradan çıxdırır ki, biz boşaltmaq istəyir rayonu. İndi orada kim elədir, kim qonu demək olmazdır. Amma sağ ol, sağ olsun ki, razılaşdı ki, yox, erməni hücuma gəlsələr zərb endiririk. Bu belə başlıyor. Yoxsa erməni qısa bir zaman əlbarəmə çıxacaqdır. İndi səsə verirəm. Hələ indirə qədər boşalmış əla geri qaytara bilmirik. Belə olsa nə olacaq?